Əhmədli metrosuna yaxın Kiyev layihəli binada 3 otaqlı super təmirli mənzilimiz satışa çıxdı. Əziz izləyicilər, mənzilimiz 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır, təzə təmirdə, təmirdən sonra yaşayış olunur. Mənzilin qonaq otağı da ölçüsü 18 kvadratdır. Döşəmə laminat, biraz dəhlizi isə, dəhlizin döşəməsi qranit mərmərdir. Sağ tərəfdə belə bir qarderobu var. Mənzilin böyük yataq otağı. Yataq otağının ölçüləri 15 kvadratdır. Bütün otaqlarda pərdə lüstr asılıb. İstilik sistemi mərkəzi istilikdir. Mənzilin ikinci yataq otağı. İkinci yataq otağının ölçüsü də 15 kvadratdır. Rahatçılıqla yataq dəstlərini yerləşdirmək olar. Mən sizə mətbəxi göstərim. Mənzilin mətbəxi. Mətbəx mebeli tam yığılıb, aksesuarlar quraşdırılıb. Qarşısında açıq eyvanı var. Sanitar qovşağı göstərim sizə. Sanitar qovşaq bir ayrı. Bura sanitar qovşağı, bura hamamı. Aksesuarlar yığılıb hazır vəziyyətdədir. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzilin sənədi çıxarış dövlət ipotekasına da tam yararlıdır. Start qiymət 200 min manatdır. 2000 əlavə sualı olsa profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun.